O dəqiq tarix, o günü ilə, ayı ilə, onu niyə görə imamların, peyğəmbərlərinin vəfatlarında bir neçə rəy var? O tarix ki, belə deyək, indiki kimi, məsələn, rəsədxanalar, dövlət nəzarəti, məsələn, maaş bir gün qabaq verilməsin, bir gün dala düşməsin, belə nizam, intizam olmuyor. Amma təqribən tarix qorunub saxlanılıb, təqribən. Onda biz Hicri tarixi hansı ilə sayırıq bu dəfə hal-hazırda? 1441. 41. Hindi çıxanda 622 çıxır, yoxsa 623? Yalnız 622. Onu dəqiq heç kim deyə bilməz ki, nəyə çıxır. Onda biz 1441-i nətər təyin elədilər? Axı Hicri ilə... O təqribidir, təqribidir. Ha, çox. Yəqindir. Amin. Allah istəyir. Çox. Onlara az yoldaşlar deyək ki, qalmaz. Sağ ol, var olun, Allah. Əvvəldə nə yaradır? Anladığında bəzi yoldaşlar deyir, qəd iqamə salıb. Yox, yox, iqamə deyəndə... Sizə aid deyil, yox, yox, hamıyam, İqamə deyəndə yalnız Allahla danışmaq lazımdır. Bu meçiddə isə hamı yanında ki, ilə danışır. Yəni, bizə dəyiqliyim bilirəm, mən əvvəldən ayağa qalxanda... Yox, yox, elə şey yox. İstəyirsən əvvəldən ayağa qalx, istəyirsən qəd iqaməti salatda qalx, istəyirsən hər yerlə salatda qalx. Amma əsas odur ki, yanındakı ilə danışmaq. Yaxşı, şam namazında ikinci rükətdə gəldim, çatdım, piş namaza, qıldım. Sonra... Ha, sonra xiftəni də qıldım piş namazdan. Sonra fikirləşdim ki, demirəm, şam namazın düz qılmamışam. O gətir, ikisini də gətir bir ağacan. Şam namazın düz qılmamışam. İsraf olmaz. İsraf olmaz. İyi verin, vermə. Şam namazın düz qılmamışam. Ancaq cəmat namazın xiftəni qıldım. Şam namazı necə olacaq? Bir dənə təzirdən sualı ver. Şam namazın gəldim ikinci rükətə, çatdım şiş namaza. Qıldım. Sonra da xiftəni qıldım piş namazın, sonra birdən fikirləşdim ki, şam namazın düz qılmamışam. Fikirləşdin ya yəqinə yetişdin? Yox, yəqin. Əgər fikirləşdinsə, namazın düzdür. Əgər yəqinə yetişdinsə, təzədən o namazı qılacaq. Niyyətiniz qəza olacaq, yoxsa? Yox, qəza deyil ki. Elə, axı xiftən qılınıb. Xiftən namazı, şam namazını qılan qürbətə olur. Allah razı olsun. Eyb eləməz. Əgər xiftədən sonra şamı qılmaq olar. Əgər şəxs yəqinə yetişdisə ki, məsələn, rükuları eləməyib, səcdələri eləməyib, şəxsin namazı batıldır. Gərək təzədən qılsın. Təzədən qılanda da o xiftənin qılınması, şamın qılınmasına maneçilik verir. Məsələn, zöhrü qılmışam, tək namazımı qılmam, zöhrü qıldım, əsri də qıldım, qutardım. Durub getmək istəyəndə yadıma düşdü, 100% bildim ki, mən zöhr namazını 3 rəkət qılmışam. 100% bildim. İndi mən neyin öyrəm? Birinci 4 rükət zöhr, sonra təzədən əsr mi qılmalıyım? Xeyr, fəqət hələ zöhrü qılacaqsa yedəcək. Bir dəyə var. Gəldik, çatdıq çox. Birinci, üçüncü rükət. Mən elədim ki, həmən o birinci rükətdə bunu tutadırdım. Tuta bilərsən. İxtiyar sənindir. İstəyirsən tut, istəyirsən tutma. Doğru, doğru. Və öz ikinci rəkətində də istəyirsən bunu tut, istəyirsən tutma. Şeydə təşəhhüdü deyə bilərəm. Hikayət qəstiyinə bəli. Hikayə nədir? İmamı yamsalamaq. Görürsə, belə yox. Dedim, belə... Belə eləmişəm da, tam oturmamışam. Yox, deyirəm ki, orada... Bilirəm, tam oturmamışam da, orada. Yəni, yenə də elə dedim ki, mən qalxıracam da, mən bilirdim ki, qalxıracam. Yəni, hər ikisi düzdür, getdim qəzə qalxıracam.